Göyçay rayon sakini Şölə Damadayeva Ulu Öndər Heydər Əliyevlə görüşən insanlardandır. O, ümumili liderlə görüşdüyü ilk günü hələ də unutmur. Göyçay rayon sakini Şölə Damadayeva 1973-cü ildə Ulu Öndər Heydər Əliyevlə görüşüb. Həmin görüşdən sonra Göyçayda o vaxt Raykom adlanan qurumun 3-cü katibi olub. Sonralar rayon icraiyyə komitəsinin sədri, Göyçay Narçılıq Savxozunun direktoru vəzifələrində çalışıb. Şölə Damadayeva Ulu Öndərdən məhsuldar işləməyi öyrənib. Keçmiş 2-ci katibin əməyi qiymətsiz qalmayıb. O, əməkdə fərqlənmə medalı ilə mükafatlandırılıb. Mükafatı ona Ulu Öndər özü şəxsən təqdim edib. Təntənəli yığıncaq oldu. Yığıncaqda Əliyev şəxsən özü əlini sıxaraq ordeni mənə təqdim etdi. Bugün mənim həyatımda ən gözəl, ən stresli, ən şad gün kimi hələ də xatirimdə yaşayır. Həyatımda şən günlər çox olub. Onların içərisində bu günü mən ən əziz gün kimi hələ də xatırlayıram. Ulu Öndər Heydər Əliyevin Göyçay Narçılıq Savxozuna gəlişi isə bütün Göyçaylılar üçün əhəmiyyətli olub. Məhz həmin səfərdən sonra Göyçayda nar bağlarının ərazisi genişləndirilib. Bu səfər savxozu gələcəkdə qabaqcıllar sırasına çıxarıb. Əhali ilə çox xoş görüşlər keçirdi, bağları gəzdi, göstərişlər verdi, məsləhətlər verdi və əhali ilə də çox səmimiyyətlə görüşəndən sonra ayrıldı. Və biz onun bütün göstərişlərini sonra da savxozda yerinə yetirdik. Savxoz o göstərişlərin nəticəsində Respublikada ən rentabil işləyən savxozlardan birinə çevrildi. Şölə Damadayeva ötən günləri yada salanda yenidən keçmiş günlərini yaşamaq istədiyini deyir. Şahin Qurbanzadə, Rəhman Əsədov, Samir Cəbiyev, Göyçay.